Yeni dönemde siyasi, iqtisadi ve hərbi sahada gücü artırmak için yeni islahatların hayata geçirileceği prognozlaştırılır. 7 fevralda baş tutan növbədən kənar seçkidə İlham Əliyev Azərbaycanın prezidenti seçildi. Ölkə artıq yeni dövrün başlanğıcındadır. Bundan əvvəlki hakimiyyət illərində ölkə adına vacib nailiyyətlərə imza atan prezident İlham Əliyevin uğurlu islahat siyasətini davam etdirəcəyi proqnozlaşdırılır. Bundan başqa icra hakimiyyətində böyük dəyişikliklər edildi. Bir sıra nazirliklər ixtisara salındı, birləşdirmələr oldu və eyni zamanda çox ciddi kadr islahatları həyata keçirildi. Hətta prezident administrasiyasının özündə belə ciddi dəyişikliklər edildi. Kadr bazası değiştirildi, zaman zaman özlerinin əvəz olunmaz olduqlarını hesab edən şəxslər istifaya göndərildi və onların yerinə yeni kadrlar təyin edildi. Hesab edirəm ki, bundan sonra da bu proses devam etdiriləcək, xüsusilə də biz işğaldan azad edilmiş 20% ərazilərimizdə də yeni idarə etmə mexanizmi formalaşdırılmaqla bağlı adımlarımızı atmalıyıq. Ciddi dəyişikliklərin gözləndiyi bir digər vacib sahə isə ordu quruculuğudur. Biz kardeş Türkiye ordusunun modeline keçirik. Kardeş Türkiye ordusunda olan ştat strukturu Azerbaycan ordusunun da bəzi hərbi hissəvə birləşmələrində dərhal yox, yəni tədricən tətbiq olunacaq. Hərbi şəhərciklərin, hərbi birləşmələrin şəxsiyyətinin daha komfort, daha rahat yaşaması üçün, özlərinin və ailə üzvləri üçün tikiləcək və artıq tikilməkdə davam edilən şəhərciklər olacaq. Bəzi hərbi hissələrdə ixtisarlar həyata keçiriləcək, daha çox peşəkarlığa üstünlük veriləcək. Ekspertler deyir ki, eyni zamanda müəyyən təyinatların və əvəz etmələrin həyata keçirilməsi, hərbi arsenalın gücləndirilməsi və canlı qüvvənin peşəkarlığının artırılması istiqamətində də işlər görüləcək. Bütün bunların həyata keçirilməsi üçün isə güclü iqtisadiyyata ehtiyac var. Bu səbəbdən iqtisadi mühitin yaxşılaşdırılması üçün də müəyyən islahatların aparılması qaçılmazdır. Qeyri-neft sektorunun inkişaf etdirilməsi və qeyri-neft ixracının artırılması istiqamətində hökumətin iqtisadi siyasəti və bu istiqamətdə yerli istehsalın formalaşması və ixrac yönümlü iqtisadiyyatın formalaşması istiqamətində tədbirlər davam edəcək. Xüsusən də 2024-cü ilin əvvəlində qəbul edilmiş rəqabət məcəlləsinin ilin ikinci yarısında qüvvəyə minməsi, həm rəqabət mühitinin yaxşılaşması, həm investisiya mühitinin yaxşılaşdırılması, həm də eyni zamanda sosial məsələlərin həllində bu məcəllələrin effektiv tətbiqinin nəticələri gözlənilir. Ekspertlərin fikrincə islahatlar təkcə bu sahələrlə yekunlaşmayacaq. Təhsil, səhiyyə, kənd təsərrüfatı, maliyyə və bir çox başqa sahələrdə də dəyişiklik gözlənilir. Sərxan Abbasəliyev, Cavad Qədirov, Südabə Sabirqızı, Ayırbə Xəbər.